Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın ex-prezidenti Əbülfəz Elçibəyin oğlu Ərturqut Əliyevin toyudur. Bir az Qafqaz infoya istinadan xəbər verir ki, Naxçıvanda baş tutan qız toyundan görüntüləri Elçibəyin kürəkəni Aqil Səmədbəyli Facebook hesabında paylaşıb. Ərturqut Əliyev Aytək adlı xanımla ailə həyatı qurub. İyulun 30-da isə Bakıda oğlan toyu olacaq.